Xoş gördük dəyərliz izləyicilərim və kanalımın qonaqları, kanalıma xoş gəlmisiz. Bu sağda deməli sarımsağın sezonudur, əzizlərim, dostlarım, dəyərlilərim. Alın, deməli turşuya qoyun. Turşuya qoymaq üçün sarımsağı ona nə sirke, nə şəkər, nə qaynar su lazım deyil. Doldurursunuz, təmizliyirsiz, altı üstü bax belə tər təmiz, təmizlədiniz. Yığırsız bankaya ya da ki harda ki hara qoyacaqsınız ora və suya deməli 3 un un deməli litr yarım bir balona bir balona litr yarım deməli su 3 xöreq qaşığı belə deməli xöreq qaşığı boduzdan təsərrüfat duzundan yox duz olmaz və qarışdırırsınız həll eləyib yaxşı-yaxşı tökürsüz qonkaya və ağzını deməli plastik qırıqayla bağlayıb qoyursuz günün altına balkona, həyətə hara olsa. Neçə dənə balon istəsəniz, həmin reseptlə doldurub deməli qoyursuz. Və e, 40 gündən sonra soyunu dəyişirsiniz. E, i̇stəsəz heç duz vurmursuz, istəsəz də heç dəyişmirsiz. Eləcə yeməyə başlayırsınız. 40 gündən sonra o yeməlidir. Bəli, indi mən bankaya doldurum və sizə göstədim ki, indi mən təkərlə onu doldura bilmirəm və doldurum və sizə göstədim mən nə edirəm. Deməli 4 qaşıq ıı, duz və 1 litr 700 qramda su belə tökdüm, əzizlərim. İndi bu qapaqla da belə bağlayıb bunu və o tərəfli bu tərəfli onun suyunu deməli duzunu əridib və qoyacam deməli günün altına həyətə belə siz də eləyin şey deməli sarımsaq çox iri olduğundan su çox getdi. Belə litr yarım su gedir. Deməli 3 qaşıq yarım ıı, duz. Mən 4 qaşıq elədim. Çünki ıı, yumurta üzə çıxmalıdır. Mən ıı, yumurtasız elə-belə 4 qaşıq elədim və 1 litr 700 qram da su vurdum. Belə. Sağ olun, sağlamlıqla qalın, abunə olun, like qoyun. Hələ çoxlu çoxlu turşularımız adımız olacaq. Abunə olan əzizlərim. 40 gündən sonra Bizim turşumuz yeməli, sarımsaq turşusu yeməli. Mən indi bunu günün altına qoyacağam. Bəytə. Hey, Sağ olun, sağlamlıqla qalın.